Şirkət açmağa qərar verdik. Hansı şirkət növünü seçək? Bildiyimiz kimi bir çox şirkət növləri var. Hətta şirkətlərin özü böyük bir kateqoriyalara ayrılır. Kommersiya hüquqi şəxslər, yəni biznes fəaliyyəti üçün yaradılmış şirkətlər və qeyri-kommersiya, ictimai birliklər, fondlar, ittifaqlar. Yəqin ki, bu haqda eşitmisiniz. Əgər biz qeyri-kommersiya hüquqi şəxslərdən danışırıqsa, bunların yaradılma məqsədi adından da bəlli olduğu kimi ictimai fəaliyyətlə və digər bu kimi fəaliyyətlə məşğul olmaqdır. Biznes deyil. Bizneslə məşğul olmaq üçün bizim yarada biləcəyimiz şirkət növləri hamımızın bildiyi ən məşhur olan MMC-dir, məhdud məsuliyyətli cəmiyyət. Bunun əslində alt bir növü də var, EMC, əlavə məsuliyyətli cəmiyyət ki, bu bizdə istifadə olunmur və təbii ki, bunun bir səbəbi var. ASC, açıq səhmdar cəmiyyəti, QSC, qapalı səhmdar cəmiyyəti, kooperativlər və partnyorluq kimi daha çox tanınan biznes fəaliyyətinin subyektləri. Bunlarla bağlı daha detallı məlumatı növbəti videolarda sizə verəcəyik.